Məhsulu bol, meyvəsi iri, yığımı isə çox rahatdır. Söhbət tikansız moruqdan gedir. Goranboy rayonunun Dəli Məmmədi şəhərində yaşayan Ceyhun İbrahimov həyətinin bir hissəsində xarici sort olan tikansız moruq yetişdirib. Yerli sortlardan fərqlənən bu moruğun bir dənəsi təxminən 20-25 qrama yaxın olur. Bunda tikan deyilən şey yoxdur. Çox məhsuldar bir meyvədir. Təsəvvür edin ki, bunun ucu gedir, uzanır yerdə, hara düşsə orada kök atır. Çox məhsuldardır. Bir də gözəlliyi ondadır ki, tikanı yoxdur. 15 gün bundan qabaq başlayıb yetişməyə, belə də ki, yetişə-yetişə gedir. Bunun gözəlliyi odur ki, fikir versəz, bax burada hələ xırdalar da var. Bax, bunlar elə bir gün ərzində üstündə ikisi, üçü, beşi dəyir. Onları dərdikdən sonra obisilər gəlir, yetirir, çatırır. Bax, beləcə nə başda bir iki ay, bəlkə də üç ay bunun üstündə meyvə davam eləyə-eləyə gedir. Xüsusi qulluq tələb etməyən bu gilə meyvənin bir kolu təxminən 3-4 kiloqram məhsul verə bilir. Ceyhun İbrahimov hələ ki, gilə meyvənin geniş satışını etməsə də qiymətin normal olduğunu düşünür. Təsərrüfat sahibi Avropadan gətirilən bitkinin gələcəkdə geniş sahələrdə becərməyə mümkün olduğunu deyir. Şəkər xəstəliyində yaxşı istifadə olunur, çox köməkliyi dəyir, yaxşı mürəbbəsi olur, bax belə deyək. Əkif yetişdirib əmələ gətirəndən bunun üstündə heç bir dərman preparatından, heç bir kimya preparatından, heç nədən istifadə eləmirəm. Özü gəlir, özü yetirir, gətirir. Artırmaq da olar, yaxşı qazanç da əldə eləmək olar. Tikansız, iri dənəli moruq sortu yayın sonuna qədər məhsul verə bilir. İsti iqlimi olan Goranboyda bitkinin daha geniş sahələrdə yetişdirilməsi və yüksək məhsul əldə edilməsi mümkündür.